müsabiq Xarici İşlər Naziri Elmar Məmmədyarov Azərbaycanın Rusiyadakı səfiri təyin edilə bilər. Yeni Sabah Xas Demokrat Haza istinadən məlumat verir ki, sözü gedən təyinat 2024-cü il sentyabrın 1-də keçiriləcək. Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərdən sonra gözlənilir. Məsələ ilə bağlı suala Elmar Məmmədyarov cavab vermək istəməyir. Əlavə edək ki, Azərbaycanın Rusiyadakı hazırki səfiri Polad Bülbüloğlu hazırda 124 sayılı Şuşa Ağdam Xocavənd seçki dairəsindən deputatlığa namizəddir. Bəli. Avqustun 12-də Ermənistan baş naziri Nikol Paşinyanın məzuniyyəti başa çatır. O işə qayıtdıqdan sonra hökumətdə bir sıra dəyişikliklər etməyi planlaşdırır. Yeni Sabah Azin xəbərinə görə bu barədə Ermənistanın Joğurt qəzetində dərc olunan məqalədə qeyd edilir. Qəzet hökumətinə yaxın mənbələrə istinadən yazır ki, Paşinyanın bir sıra məmurları işdən çıxaracağı və yenilərini təyin edəcəyi gözlənilir. Nəşr həmçinin vurğulayır ki, Paşinyan mətbuat konfransı keçirməyi, sülh müqaviləsi konstitusiya dəyişdirilməsi ilə bağlı Azərbaycanın tələbləri barədə açıqlama verməyi planlaşdırır. Xəbərə görə Ermənistanın Bakıda keçiriləcək 129 tədbirində iştirak edib etməyəcəyi haqqda da yekun qərar verilməlidir. Əlavə edək ki, Azərbaycan Ermənistanı COP29-a dəvət edib. İləvan hələlik tədbirdə iştirak edib etməməcəyi haqqda qərar verməyib.